Azərbaycan Qıda Təhlükəsizliyi Agentliyinin sözçüsü Aysel Fərziyeva bizi xəttə gözləyir. Salam, hər vaxtınız xeyir olsun. Aleyküm salam. Dondurma satışında hansı qaydalara əməl olunmalıdır? Onun satıldığı şəraitə diqqət etməlidir bizim istehlakçılarımız və nəzərə almalıdırlar ki, dondurmanı digər qida məhsulları ilə bir yerdə saxlamaq yol verilməzdir. Çünki digər qidalarla eyni soyuducuda, eyni yerdə saxlandıqda bu məhsulun orqanoleptik göstəricilərinə, keyfiyyətinə təsir edir və orada mikroorqanizmlərin inkişafına səbəb olur. Çünki nəzərə almaq lazımdır ki, dondurmanın istehsalında xam mal olaraq süddən istifadə edilir ki, süd də mikroorqanizmlərin inkişafı üçün çox əlverişli bir mühitdir. Ona görə də dondurma mütləq pasterizasiya olunmuş süddən hazırlanmalıdır və istehsaldan sonra soyuq qida zənciri prinsipinə əsasən saxlanmalı və daşınmalıdır. Dondurmanın donunun açılması, daha sonra dondurulması da tövsiyə edilmir. Çünki əgər biz istehlak edərkən dondurmanın içərisində buz kristalları müşahidə ediriksə, artıq məlum olur ki, bu dondurmanın donu açılıb, daha sonra təkrar dondurulub və istehsal tarixi bitməsə belə artıq həmin dondurmanın istehlakı tövsiyə edilmir və eyni zamanda dondurmanın temperaturunun sabitliyini qorumaq, saxlanma temperaturunun sabitliyini qorumaq da onun keyfiyyətinə birbaşa təsir edən amillərdəndir. Aysel xanım, mənim sualım təkcə dondurmalarla bağlı olmayacaq. Ümumiyyətlə bu sərinləşdirici məhsullar görürsən ki, al günün altında satışa çıxarılır. Bunun fəsadları nədir? Sərinləşdirici içkilərə də bu dövrdə tələbat xüsusilə yüksək olur və bu məhsulları alarkən də diqqətli olmaq lazımdır. Xüsusilə sərinləşdirici içkilərin qablaşdırılmasından söhbət gedir. Çünki qida məhsullarının qablaşdırılması üçün istifadə edilən plastik qablardan toksiki xassəli kimyəvi maddələr qidaya miqrasiya edə bilir. Bunlar xüsusilə plastiklərin istehsalı prosesində yaranan və yaxud da xam maldan gələn maddələrdir. Plastik materialların əksəriyyəti yüksək temperatur şəraitində alınır ki, bu da plastiklərdə təhlükəli ola bilən kimyəvi maddələrin yaranmasına gətirib çıxara bilir. Ona görə də xüsusilə plastik qablarda qablaşdırılan içkilərin uzun müddət günəş şüaları altında saxlanması, dediyim kimi, bu kimi maddələrin qidaya miqrasiyasına əlverişli bir mühit, şərait yaradır və nəticədə belə məhsullardan uzun müddət istifadə etmək sağlamlıq üçün təhlükəli ola bilər. Ona görə də plastik qablarda qablaşdırılan qidaların, içkilərin uzun müddət günəş şüaları altında saxlanması yol verilməzdir. Tam. Və istehlakçıların nəzərinə çatdıraq ki, qablaşdırılmış suları alarkən uyğun şəraitdə saxlanıb saxlanmadığına diqqət etsinlər. İstehsalat şəraitində sular uyğun şərtlər altında qablara doldurulmalıdır. Daha sonra saxlanma şərtlərinə və sonda da onların satışı zamanı müvafiq qaydalara əməl etmək lazımdır. Çox sağ olun. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sözçüsü idi.